Hər halda davam edirik. Yenə qəza hadisəsi var. Lənkəranda bir yük avtomobili digərinə çırpılıb. Hadisə Ələt-Astara magistralının Vilvan kəndindən keçən hissəsində qeydə alınıb. Lənkəran sakini Ramal Dadaşovun idarə etdiyi Masalada fəaliyyət göstərən firmalardan birinə məxsus Hyundai markalı avtomobil qarşıdan gedən rayon sakini Tural Əliyevin sükan arxasında olduğu Ford markalı yük avtomobilinə çırpılıb. Zərbənin təsirindən Hyundai yolun kənarına aşıb. Sürücü isə xəsarət alıb, Fordun şüşələri sınıb, yük yerində olan sürtkü yağları yerə tökülüb. Hyundai-nin sürücüsü bildirib ki, qarşısına qəfil iri buynuzlu heyvan çıxdığı üçün özünü itirib və idarə etməni də itirib. Həmin anda faktla bağlı araşdırma aparılır. Sürət az idi, 50 idi sürətim. Bəs qaçırmaq istədim, dedim qaçdım inəyi məhəllədən qovurdu da. Dedim qaçdım vurmayım inəyi, gördüm çatdıramadı. İnəydən keçdi, dəydim, maşına sonra düşdüm bura.